Hətta orada prokuror Şahmarın əmsi iştirak edirdi. Prokuror ona sual verir ki, Rövşən Rzayev sizin nəyiniz deyəndə hakim prokurorun üstünə acıqlandı için Rövşənin adını çəkmə. Rövşən, estağfurullah, Allah zadıdır Rövşənin adını çəkmə. Millətin qanını içən, qaçqınların evlərinin hesabına milyonlar kazanan, qaçqınların hesabına milyonlar kazanıblar. Şəhid adına evi aformat edib başqa adamlara satırlar. Bunlar hamısı faktdır. Təranə Fərəcova məcburi köçkün. 1994-cü ildə ailəsiylə birgə Zəngilan rayonundan gələrək Bakıda məskunlaşıblar. Deyir ki, ev növbəsinə yazılsa da ailəyə ev verilməyib. Daha sonra vəziyyətdən xəbərdar olan qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Rövşən Rzayevin qohumu, şəxsinin isə dostu olan Şahmar Əliyev adlı şəxs ona köməklik təklif edib. Vətəndaşın iddiasına görə Şahmar Əliyev ev məsələsini həll edəcəyini bildirərək ondan 20.000 manat pul alıb. Lakin bir ilə yaxın zaman keçməsinə baxmayaraq evlə təmin edilməyib. Aldadıldığını düşünən vətəndaş pulunu geri istəsə də ala bilməyib və Yasamal rayon 29-cu polis bölməsinə müraciət edib. Onun sözlərinə görə Rövşən Rzayevə ilk öncə 3 ay həbs verilib. Daha sonra Yasamal rayon məhkəməsində hakim Hüseyin Səfərovun sədrliyi altında keçirilən məhkəmə prosesində şəxsinin bütün dəlilləri təqdim etməsinə baxmayaraq Rövşən Rzayev məhkəmə zalından azadlığa buraxılıb. Təranə Fərəcova bundan sonra da aidiyyatı qurumlara müraciətlər etdiyini və nəticəsiz qaldığını bildirir. Təfərrüatlar video reportajda. Mən Fərəcova Təranə, Allah verdi qızı. Zəngilan rayonundan 1993-cü ildə qaçqın düşmüşük, Bakı şəhərində məskunlaşmışıq. Mənim birinci şikayətimin əsas məzmunu Yasamal rayonu məhkəməsinin hakimi Hüseyin Səfərovla bağlıdır. Mənim işimin məhkəməyə gəlmə səbəblərin bir balaca aydınlıq gətirmək istəyirəm ki, mən bir il bundan öncə Azərbaycan Respublikasının Qaçqın və Məcburi Köçkünlər Komitəsinin sədri Rövşən Rzayevin qohumu Şahmar Əliyevlə uzun illər tanışdığımız, ailəvi tanışdığımız olduğu haqda mənim özüm qardaşım, bir qardaşım şəhid olub, bir qardaşım qazi əlildir, qardaşım oğlu qazidir. Evlə bağlı müraciət eləmişdik, qaçqın koma heç bir nəticə olmadığı halda, uzun müddət gözlədik, heç bir nəticə olmadı. Şahmar Əliyevlə yəni ailəvi dostluğumuz var idi. Təsadüf görüş nəticəsində söhbət açıldı belə, biz o bilirdi ki, mən evlə bağlı qaçqın koma gedib gəlirik, müraciət eləyirik, sənəd vermişik. O sadəcə mənə deyir ki, Təranə, özünüzü yormayın, onlar boş söhbətdir. Yəni bunu mən qısa yolla bu formada həll eləyə bilərəm. Yəni nə təri necə həll eləyəcək o öz işidir, harasa ödəmələr eləyəcək belə elə. Ümumi mən demək istəyirəm ki, o mənə aldadaraq 20.000 manat məndən pul aldı. Çünki ayrı-ayrı yerlərdə 3 otaqlı evlər təşkil eləyəcək. Biri Qobuda, biri Zəngilan şəhərində. O birbaşa bax burada evdə oturduq, danışdı. Söhbət əsasında oturdu Rövşən Rzayev dedi ki, mən də Rövşən müəllimlə danışaram. Rövşən Rzayev mənim yanımda zəng elədi, danışdı, sövdəlaşdı da o qarşı tərəfin dediyim bilmirəm nə dedi. Amma sonra mənə dedi ki, Təranə dedi, telefon söhbəti dur, gələrsən evə, onlar yaxın qohum olduğun %100 əminəm, yəni onları uzun illərdir tanıyıram. Yaxın qohumudur, mən ona aldanmağımın səbəbi də o Rövşən Rzayevinə yaxın qohum olmağıdır. Çünki Rövşən Rzayev həmən quruma rəhbər gələn kimi onlar bizdə burada qonşuluqda yaşayırdılar Yasamalda. Bütün qohum əqrəbəsinə, Qobu şəhərindən evlər ehtiyacı olduğu olmadığı halda evlər vermiş. Özü də mənə deyir ki, mən bu işlə məşğulam, bu yaxınlarda bir Ağdamlıya da 5000-ə 2 otaqlı ev düzüb qoşmuşam. Yəni mənə bu məqsədində mən Şahmara 20.000 pul verdim. Bax bu evdə, oturduğum evdə öz əlimlə 20.000 pul verdim. 3-4 ay gedəndən sonra məlum oldu ki, bu adam mənə aldadıb. Mən sonra biləndə ki, o mənə aldadı, mən pulumu tələb elədim ki, mənim pulumu geri ver. 7-8 ay çəkdi demək olar ki. Bugün sabah elədi. Yox, Rövşən müəllimlə danışmışam, bayramdan sonra iş həll olunur. Bayramda, 8 noyabr bayramında, Zəfər bayramından sonra iş həll olunacaq. Yəni belə vaxt uzada gəldi çıxartdı o yerə ki, mən gördüm məni həqiqətən də aldadır. Mən rəsmi surətdə polis idarəsinə müraciət elədim. Yasamalda 29-cu bölməyə müraciət elədim. İş getdi tədqiqata və Yasamal prokurorluğu ona cinayət işi açıldı. Cinayət işi açıldı və ona 3 ay həbs verildi. Həmən həbsi də bu işə baxan Hüseyin Səfərov vermişdi.
Əgər günahsızdırsa ona ne 3 ay həbs verirdi? Elə ilkin mərhələdən açıb bırakardı. Eyni hakim də bəli, ona sonra bəraət qazandırıb. Necə olur? İş gəldi, çıxdı o yer məhkəmə. Mənim bütün əlimdə sübutlarım, sənədlərim, faktlarım, video çəkilişlərim, səs yazmalarım, sübuta yetirdiyim halda ki, bu adam məndən bu qədər pulu alıb, mənimsəyib, aldadıb məni. Hakim onu birbaşa zaldan aç bıraq, bəraət qazandırıb aç bıraq elədi. 4 dəfə işə baxıldı. Mənim qəti şikayətim, hadisə olubdu, mən onu demişəm də, şikayətim hakimləndi. O işdə iştirak edən prokuror Fəridə xanımlandı. Proses olanda gedəndə mənə deyirdi, bilirəm siz haqlısınız, sizin bütün sənədlərin, sübutların sübuta yerilir. Hakim mənə elə davranır, elə bir dələduzluq eləyən mənəm. Zərər çəkən Şahmar Əliyevdir. Hətta orada prokuror Şahmarın əmsi iştirak edirdi. Prokuror ona sual verir ki, Rövşən Rızayev sizin nəyiniz deyəndə hakim prokurorun üstünə acıqlandı ki, Rövşənin adını çəkmə. Rövşən, əstəğfurullah, Allah zaddır Rövşənin adını çəkmə. Millətin qanını içən, qaçqınların evlərini hesabına milyonlar qazanan, qaçqınların hesabına milyonlar qazanıblar. Şəhid adına evi aformat edib başqa adamlara satırlar. Bunlar hamısı faktdır. Sadəcə mən də belə bir düşdüm bəla deyim də, düşdüm bəlaya düşdüm. Haqqımı tələb elədim, amma hakim verdiyi qərardan çox narazıyam. Mən bununla bağlı qurumlara da, prezidentimizə də müraciət eləmişəm, Respublika prokurorluğuna müraciət eləmişəm, yazılı sürətdə müraciət eləmişəm, hakimlər şurasına müraciət eləmişəm. İndi onlardan hələ bir cavab yoxdur, onlardan da cavab gözləyirəm. Mən bu işlə bağlı qaçqın koma getdim. O, Şamar Əliyev dedim ki, sən pulu kimə vermisən, kimə nağarmısən, mənə pulumu qaytarsın. O mənə qaytdı ki, Rövşən Ələkbərovla mən bu işi düzüb qoşurdum. Maraqlandım qaçqın qomdan ki, Rövşən Ələkbərov kimdir? Getdim qaçqın qoma maraqlandım ki, belə bir adam var burada, doğrudan işləyir ya yox. Bəli, orada Rövşən Ələkbərov var, Rövşən Rızayevin sağ əlidir, yaxın muavinidir, yaxın məsləhətdaşıdır da, yəni belə. Bütün onun çirkli işlərin yəqin ki, Rövşən Ələkbərov həll edir. Bəli, Rövşən Ələkbərovla görüşdüm. Hətta o səs yazısını ona da qulaq astırdım. Şahmar burada video çəkin. Rövşən müəllim, salam. Bəs bu Tərana xanımcının evləri nə vaxt həll olunacaq? Bunlar gözləyirlər, narahatdırlar ki, nə vaxt həll olunacaq? Bayramazan həll olunacaq ya yox? Rövşən Ələkbərovla üz-üzə görüşdüm. Qəbul yerində. Dedim, mən Rövşən Rızayev ilə görüşmək istəyirəm. Dedi, Rövşən Rızayev məzuniyyətdə Tərna xanım. O səs yazısına da qulaq astı. Hətta oradan durdu Şahmar Əliyevin əmisi Oktay müəllimə zəng elədi. Kim ayıb olsun Şahmara, gedin cəmaatın pulunu neyniyib, kimə verib. Yəni, belə danışdı. Mənim yanımda zəng elə danışdı. Cəmaatın pulunu qaytarın. Nə qədər ki, indi onun deməyini. Mən dedim, Rövşən müəllimin bu işdən xəbəri var. Dedi, bəli, ona xəbər eləmişik, demişik, Rövşən Rızayevində bu işdən xəbər var. Dedim, mən çox xahiş eləyirəm, bu iş rəsmi, yəni müraciət olunmamışdan qabaq, polisə müraciət eləmək fikrim var. Mən Rövşən Rızayevlə görüşüm və mən dərdimi ona anladım üçün, onun yaxın qohumu Şahmar Əliyev mənim başıma belə bir iş açır. Mənə o Rövşən Ələkbərov deyir ki, Tərna xanım, Rövşən Rızayev məzuniyyətlərdir, ged evə, mən sizi ondan görüşdürəcəm. Mən gəldim 10 gün, 15 gün keçdi, zəng elədim, telefona cavab vermədi. 29-u mən apellyasiya məhkəməsinə müraciət eləmişəm, hələ təyin olunmayıb nə vaxt olacaq. Rövşən Rızayev kimləri, qaçqınların, şəhidlərin, qazilərimizin haqqını yiyən insanlardan, insanlara ar olsun deyirəm birinci. Hüseyin Səfərov kimi hakimlərimiz ümumiyyətlə olmasa illaf gözəl olar. Qeyd edək ki, məsələ ilə bağlı Ədliyyə Nazirliyinə münasibət öyrənmək mümkün olmayıb.